Noyabrın 8-də işğaldan azad olunan Qarabağın mədəniyyət beşiyi sayılan Şuşa şəhərinə bugün qar yağıb. Əskərlərimiz qar sevinci ilə qar top oynayıblar. Həmin görüntüləri təqdim edirik. Ay, ben vurma. Ay, yedi zindiler yazığa. Aa, qaçıyorlar, lafı tıkanın döcürü. Kaç, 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 kaç. Sürpriz gelin. Çekil, çekil, çekil. Oba, gettin, yol çıkmağı, gettin. Gelin buraya. Oy. Gel ha, gel ha. Bu diye.